Daxili İşlər Nazirinin daxili qoşunlarının en sayılı hərbi hissəsində müddətdən artıq hərbi qulluqçu olmuşam. Xəstəlik şəhadətnaməsini əvvəlcədən hərbi həkim komissiyası mənə yazanda yazmışdı ki, 2-ci dərəcəli qaraciyər pozuntusu, sonradan götürdü yazdı cüzi dərəcə. Kanalımıza müraciət edən Pərviz Haqverdiyev deyir ki, o 2016-cı ildə daxili qoşunların en sayılı hərbi hissəsində xidmət edib və 2019-cu ildə kəskin kör bağırsaq diaqnozu ilə əməliyyat olunub. O əlavə edir ki, əvvəl ona ağır diaqnoz yazılsa da, sonradan diaqnoz dəyişdirilib və yüngül diaqnozla əvəz edilib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onun probleminin həll edilməsini xahiş edir. Salam, hər vaxtınız xeyir. Mən 2016-nın aprel ayında Daxili İşlər Nazirinin daxili qoşunların en sayılı hərbi hissəsində müddətdən artıq hərbi qulluqçu olmuşam. 2019-da en sayılı hərbi hissəsindən perevod olmuşam. Gəlmişəm. Kəskin kör bağırsaqdan Bərdə rayon mərkəzi xəstəxanasından əməliyyat olmuşam. Orada mənə hepatit B diaqnozu ilə məni Daxili İşlər Nazirinin daxili qoşunların qospitalına göndəriblər. Orada mənə hərbi həkim komissiyasının verdiyi rəyə görə sən hərbiyə yararsızsan, xidmətə uyğunsuzsan, məni xəstəliklə təxris elədilər. Mənə veriblər xəstəlik şəhadətnaməsi. Xəstəlik şəhadətnaməsini əvvəlcədən hərbi həkim komissiyası mənə yazanda yazmışdı ki, 2-ci dərəcəli qaraciyər pozuntusu, sonradan götürdü yazdı cüzi dərəcə. Oradan gələndən sonra gəlmişəm Bərdə rayon mərkəzi xəstəxanasında 2 ay yatmışam. 2 aydan sonra mən sosial müdafiə fonduna əlilliyin təyin olması üçün 3 dəfə sistemə vurublar. İkisində natamam doldurma, birində mənə müalicə buyurublar. Hansı müalicəyə buyurmuşlar? Nəylə müalicə edeyim mən özümü? Mən cənab prezidentdən xahiş edirəm, mənə köməkli eləsin. Bir daha müraciət edirəm, bir dəfə müraciət eləmişəm, bir daha da müraciət edirəm. Daxili İşlər Naziri ilə müraciət edirəm, cənab Vilayət Eyvazova müraciət edirəm, mənə köməkli eləsinlər. Mən Daxili İşlər Nazirinin işçisi olmuşam, hərbi qulluqçusu olmuşam. Mən cənab prezidentdən xahiş edirəm, mənim səsimə səs versinlər, mənim götürüb məşğulluqdan mənə keçən səfər zəng edirlər ki, nədir probleminiz, deyirəm ki, işsizəm, dolana bilmirəm, iki uşağım, ailəm, özüm xəstə, mən bir ildir, il yarımda müalicə oluna bilmirəm. Mənə deyir ki, sənə heyvan verəcəm, xırda buynuzlu heyvan 200 adam növbəsindəsən, gözdə 200 neçənci adam bitsin, ondan sonra gəlib götürərsən, çağırarıq 2 ildən, 3 ildən sonra. Hara müraciət eləyək, hara deyək bilmirik. Mən cənab prezidentdən xahiş edirəm, cənab vilayət Eyvazovdan xahiş edirəm. Mən Daxili İşlər Nazirinin işçisi olmuşam. Mənə köməkli eləsin, dəstək olsun. Məsələ ilə bağlı Kanal 13 olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə əlilliyin qiymətləndirilməsi ilk növbədə aidiyyatı qurumlar tərəfindən vətəndaşla bağlı müvafiq sənədlər, şəhadətnamə və göndəriş təqdim edildiyi halda həyata keçirilir. Bərdə rayon Qaratəpə kənd sakini Haqverdiyev Pərviz Adiloğlu ilə bağlı sonuncu göndəriş 2021-ci ildə daxil edilib. Həmin göndərişdə vətəndaşın müalicəsi yetərli olmaması səbəbindən imtina qərarı verilib. Hazırda isə vətəndaşla bağlı heç bir göndəriş daxil edilməyib. Aidiyyatı qurumlar tərəfindən vətəndaşla bağlı müvafiq sənədlər təqdim edildikdən sonra onun əlilliyinin qanunvericiliyə uyğun olaraq qiymətləndiriləcək. Bir daha bildirək ki, əlillik təyinatı qanunvericiliklə tənzimlənir və yalnız təsdiq edilmiş normalara uyğun gəldiyi halda təyin edilir, deyə o bildirib.